Plantopiya, təbiətdən gələn hisslər. Deyirəm, o təzə maşınını gətir bir, gəl bu Nəcibullahını götür apar Balakəndə gəzdir. Niyə, ay qızım, ərin gəlib, iki dənə uşağının arxasınca gəlib, ay bacı. Yox, necə yəni qadağan eləmirsən? Bəs 6 ildir bunun telefonlarına cavab vermirsən. Bəs bilmirsən, bu sənin kimi bir qızı alıb Tacikistana, həyat yoldaşının üstünə aparan kimi gəlib səni də tapacaq. Yox, biz ayrılmışıq. Mən ona o vaxt da demişəm oradakı, biz ayrılmışıq. Necə yəni, deyir ayrılmamısan axı? Salam aleyküm, aramızlar, barakatu. Kəlinov, salaxım, nikdoni tibini yapbuzqa da si bu, da sixbur tvəni koh yeyiz. Ya toşlu deyir al qırıq, etə tibuş samir işə. Deyir, günah eləşdədirsən. Nəcibullah deyir ki, sən günah eləmirsən. Uşaqları gətir, görsün də. Ben səsimi efirə verməyim də, şəklimi. Şəkilini efirə verməyək. Hansı uşağı götürüb qaçmışsan, nətər vermə? Bioloji material idi bu sənin üçün. Yaxşı, yığışdırın onun şəkilini. Yığışdırın, amma... Ay, xoşqədən, tamam da uşağı gətirsin də, heç bir şey var. Yaxşı, bu uşaqlarını nə vaxt görəcək bu kişi? Görmək istəyir, gəlib görsün, mən demirəm ki, görməsin deyib. Mən durub indi, biz o vaxt ayrılmışıq, mən ona da demişəm, ayrılmışıq. O mənə pis gün verir, mən hər şeyi demək istəmirəm yəni. Pis gün verib, deyir, pis gün verib. Paçamos, ya fəsədət bez vanil, titrupa, vəsü atlıçı. 20 kilo balla göndərib səni. Vay, səsə dəcə nixatəl, şu biraz qəvar var. 20 kilo, özü də gülür, 20 kilo balla göndərib. O ağlayır, yoxsa gülür orada? Gülür, gülür, ay Nəcibullah, gülür. Ay, xoş gedəm xanım. Niçon, nesmiyorsa, sütçon, mirnə, bələ, tvi pravajal. Deyir ki, mən səni yola salmışam, hər şey sürünlə olub, 20 kiloda bal vermişəm. Dilin şirin olsun. Bəli. Uşaqları görmək istəyirsə, əlaqə saxlasın mənlə. Gəlsin, mən uşaqları görsərim, görsün, görüşsün. Xarş edirəm, şəkrimlə yerişdirəm, mən özüm zəng eləmişəm, gidəmirəm, qaçmıram. Gəlsin uşaqlarını görsün. Uşaqları buyur, Rama. Uşaqları gətirin bura, biz də görək ki, burada həqiqətən valideynlə görüşür. Sizin üzünüz görsəməyəcək, uşaqları gətirin bura, atası ilə burada bizim gözümüzün qabağında övladlarına görüşsün. Uşaqları zaten efirə bilir. Səni efirə istəmirik, biz sən lazım deyilsən. Adominlər, možno pəqəvarir? Samira. Леся, ты честный человек, ты клянусь с Аллахом, ты когда сказал, что если на всякий случай, если мы потеряемся, ты будешь мне искать, если ты меня любишь. Вот я пришел. Deməli, dedi ki, deyibdir ki, əgər sən fəni itirsən, mənə denən ki, mənə axtaracaqsan. Mən də deyirində axtarıram, gəlmişəm, deyə bura, gözü qaydın, ay Samirə. Sevgiyə baxdım. Özü də sevgi, sən axtarıram da tamamlansın. Sevir səni, Nəcibullah sənin üçün o birinci arvadı da atıbdır. Я не хочу, я просто одно слово говорю. Мен просто дирам ки, шаллар görmeye zahmet eləmirəm. Ver, görüm uşağına, ver uşağına atası danışsın. Görsün, ama ki, mən... Atası danışsın, uşağı ver, danışsın. Yazıq da ağlayır burada. Verərəm. Ver, görək. Səbinə, qızım göt danışmaq istəyirsən, danış. Xoş gələm, xalam. Səbinə. Atam buradadır. Danış, ona bir dənə salfet verir. Danış ata, danış atayla. Sağ. Salam aleyküm Səbinə. Səbinə, atan gəlib yanına. Danış, danış, salam. Çox nə uznayır, Səbinə cəvam. Səbinə. Səbinə, razqəvar, əvə. Papa buradadır. Когда тебе провожал, ты вернулся, что папа, папа, приезжай. Пошли, пошли. Я до сих пор тебя не забуду. Сен yola salanda, sen geri döndün ve dedin ata, ata. Uşaq şokdadır, valla. Görmek istiyor, gelsin, ben buradayım, gelsin.